Asan silahlı bölmələrinin cəphəyəni rayonların yaşayış məntəqələrini ağır artilleriyadan atəşə tutmasına baxmayaraq kənd təsərrüfatı işləri, o cümlədən pambıq yığımı davam etdirilir. Bərdəli pambıqçularla hər gün tarellərə çıxıb məhsul toplayırlar. Əməkdaşlarımız bölgədə yığım prosesini lentə alıblar, izləyək. Sentyabrın 27-sindən etibarən Ermən silahlı birləşmələrinin təxribatı davam edir. Ancaq bütün bunlara baxmayaraq, gördüyünüz kimi təsarrufat işləri öz axarı ilə tamam edilir. Döyüş meydanında uduzan və geri çəkilməyə məcbur olan Ermənistan ordusu Azərbaycanın sərhəd kəndlərinə atəş açır, mülki əhalini hədəf alır. Buna baxmayaraq sakinlər öz yurdlarında qalıb gündəlik işləri ilə məşğul olurlar. Hər gün atəşə tutulan Bərdədə hazırda pambıq yığımında davam edir. Fermer natiq İsmayilov deyir ki, ordumuzun uğurları onları da ruhlandırıb. Əvvəlkindən də həvəslə işləyirlər. Vətən müharibəsi elirik. Vətən müharibəsində mənim anladığım budur ki, Öncə cəfə ilə arxa cəfə bir yerdən mübar mübarizə aparmalı. Kimin nə gücü çatırsa, kimin nə nə güvəsi çatırsa, bu dövlət üçün, vətən üçün, xalq üçün eləməlidir. Məhsulun vaxtında və itkisiz yığılması üçün sahələrə yetəri sayda texnika çıxarılıb. Təkcə Bərdədə deyil, digər pambıqçılıq rayonlarında da kombaynlardan istifadə olunmaqla kütləvi yığım prosesi davam edir. Hal-hazırda yığımla bərabər yığılmış pambıq məhsullarının imal pambıq toplama məntəqələrinə çatdırılması üçün kifayət qədər ölkədə daşıma texnikaları və qoşqularımız mövcuddur ki, hazırda biz onu bu sahədə ixtisaslaşmış pambıq şirkətlərin istifadəsinə verməklə daşımanı həyata keçiririk. Ağcaqədər rayonunda da, hətta bu gün Ağdam rayonunda da, Füzul rayonunda da, Beyləqan rayonundakı cəfəyanı bölgələrə də verişir. Hal-hazırda pambıq yığımımızı həyata keçiririk. İndi sahələrdə çalışan zəhmətkeşlərin bir arzusu var. Gələn təsərrüfat ilində işholdan azad edilən torpaqlarımızdan əkib-becərmək və bol məhsul götürmək. Orxan Qasımlı, Anar Şuşalı, Rəşidə Zülfüqarova xəbərlər. Təqdim edəcilərimiz bunlardır.